Bir daha hoş gördük hürmetli tamaşaçılarımız. Baku TV'de haber vaxtıdır. Saat 12 buraxılışı efirdədir. Talasemiyadan əziyyət çəkən uşaqlar üçün toplanmış vəsaiti ələ keçirməkdə ittiham olunanların məhkəməsi davam edir. Növbəti proses zamanı nələr baş verib təqdim edəcəyi az sonra. İndi isə anonslara nəzər salaq. Rusiya NATO-ya hücuma hazırlaşır. Vladimir Putin ona verilən suala hansı cavabı verdi? Birinci Qarabağ müharibəsində itkin düşmüşdür. Ailəli 5 nəfərlə birlikdə. Ailəsi ilə itkin düşən şəhid Mehdi Quluquliyev dəfn edildi. Məndən tələb elədiyin sənədlərin hamısı qaydasına qoymuşam. Bəs indi bizim dayanacağımız hanı? Taksi sürücülərinin dayanacaq tələbinə aidiyyatı qurum niyə susur? İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Türk Dövlətləri Parlament Assambleyasının baş katibi və nümayəndə heyətini qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı həmçinin Qırğız Respublikasının Joqorku Keneşinin sədri Nurlanbek Şakiyevi qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Azərbaycan ordusunun giziri həlak olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, gizir Əhmədov Sənan Nurəddin oğlu paraşütdən atlama təlimi zamanı faciəvi şəkildə dünyasını dəyişib. Azərbaycan ordusunun hərbi qulluqçusu təlim zamanı həlak olub. Bu barədə Müdafiə Naziri ilə bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun hərbi qulluqçusu Gizir Əhmədov Sənan Nurəddin oğlunun iyunun 5-də paraşütdən atlama təlimi zamanı baş vermiş bədbəxt hadisə nəticəsində həlak olması ilə bağlı məlumatı təsdiq edirik. Müdafiə Nazirinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir, deyə məlumatda vurğulanıb. Allah rəhmət eləsin. Birinci Qarabağ müharibəsində itkin düşdüyü ehtimal edilən 32 ildən sonra dəfin yeri və kimliyi müəyyən edilən şəhid Elman Çırağovun qalıqları ailəsinə təhvil verilib. Onunla vida mərasimi keçirilib. Daha sonra şəhidin qalıqları Şirvan Şəhidlər Xiyabanında dəfn olunub. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlıq versin. Prezidentimizdən Allah razı olsun ki, bizi 31 illik həsrətimizə qovuşdurdu. 92-ci ildə Ağdərədə itkin düşmüşdü. Bizim bugün sevincli günümüzdür. Yəni ki, tapıldı da, gözümüzü yollardan yığdı. 4 il gecə gündüz axtardıq, yəni tapa bilmədik. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə can sağlıq versin. 32 il keçir. Yəni gözümüzü yoldan yığdı. Yenə dövlətimiz sağ olsun. İtkin düşdüyü ehtimal edilən daha bir şəhid isə Beyləqanda dəfn edilib. Mehdi Quluquliyev Füzuli rayonunun Balabəhməni kənd qəbristanlığında naməlum şəhid kimi dəfn edilibmiş. Şəhidin nəşi Beyləqan rayonunun Milabad qəsəbə qəbristanlığında torpağa tapşırılıb. 1958-ci ildə qardaşım anadan olub, Cəbrayıl rayonu 93-cü ildə məlum məsələlərə görə 1-ci Qarabağ müharibəsində itkin düşmüşdür. Ailəli 5 nəfərlə birlikdə. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah bizim prezidentimiz İlham Əliyevə can sağlığı, uzun ömür versin. Mənim qardaşım 93-cü ilin Avqust ayının neçəsi idi, Qaradizlə Bəhmənin arasında itkin düşüb. Özüdür, ailəsidir, 3-də uşaqdır. 4 nəfərdən ama hələ də xəbər yoxdur. Yox, yox, o 4 nəfərin hələ xəbəri yoxdur. Baku News-a baxırsız. Rusiya Prezidenti Vladimir Putin informasiya agentliklərinin rəhbərləri ilə görüşündə ona verilən sualdan bərk qəzəblənib. Belə ki, Rusiya NATO-ya hücum etmək istəyir. Sualı dövlət başçısını özündən çıxarıb. O, bu uydurmaları cəfəngiyyat adlandırıb. Придумывали, что Россия хочет напасть на НАТО. Вы сбрендили совсем, что ли? Тупые вообще, как этот стол.
Onlar uydururlar ki, Rusiya NATO-ya hücum etmək istəyir. Siz tamamilə axmaqsız, bu taxta kimi, bunu kim uydurdu? Bu cəfəngiyatdır, çılğın cəfəngiyat. Qərb öz əhalisini aldatmağa çalışır. Нет у нас имперских амбиций, поверьте. Это Bizim imperiya ambisiyalarımız yoxdur, inanın. Bütün bunlar yalandır. Zəhmət olmasa NATO və Rusiyanın potensialına baxın. Sizcə biz dəliyik? Посмотрите потенциал НАТО, посмотрите потенциал России. Ну и что? Вы решили, что мы сумасшедшие, что ли? Ötən gecə Moskvada ildırımla müşahidə olunan güclü leysan zamanı Astanskino televiziya gülləsini ildırım vurub. Nəticədə güllənin yuxarı hissəsi deformasiyaya uğrayıb. Lakin bunun qeyri-adi hadisə olmadığı vurğulanıb. Qeyd edilib ki, təkcə 2028 iyun 2022-ci ildə gülləni 22 dəfə ildırım vurub. Davam edirik. Cəlilabadda dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Sadatlı kəndində baş verib. İlkin məlumata görə istirahət mərkəzinə gedən avtobus qəzaya düşüb. Nəticədə 2 nəfər ölüb, çoxlu sayda yaralı var. Yaralılar təcili tibbi yardım briqadaları tərəfindən rayon xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. Talasemiyadan əziyyət çəkən uşaqlar üçün toplanmış pulları ələ keçirməkdə ittiham olunan şəxslər növbəti dəfə hakim qarşısına çıxıb. Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutan prosesdə özünü zərər çəkmiş sayan şəxs məhkəməyə müraciət edib. O, ittiham edilən şəxslərə 90 min dollar pul verdiyini bildirib. İclas zamanı daha nələr baş verib, izləyək. Talasemiyalı uşaqlar üçün toplanmış vəsaiti dələduzlu yolu ilə ələ keçirməkdə təqsirləndirilən Nuridə Seyidova, Aynur Bayramova və Aysil Məmmədovanın cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədirliyi ilə keçirilən iclasda özünü iş üzrə zərər çəkmiş sayan Şövkət İsayevanın məhkəməyə müraciət etdiyi bildirilib. O, Şəbnəm adlı xanımın şahidliyi ilə təqsirləndirilən Aysil Məmmədova və Nuridə Seyidovaya 90 min dollar verdiyini iddia edir. Buna görə də təqsirləndirilən şəxslərdən şikayətçi olduğunu vurğulayaraq ödədiyi pulu geri istəyib. Hakim Azad Məcidov isə Şövkət İsayeva tərəfindən məhkəməyə mülki iddia təqdim edilmədiyindən onun bu iş üzrə zərər çəkmiş şəxs kimi tanımadığını bildirib. Daha sonra təqsirləndirilən Aysil Məmmədova vəkillərin suallarını cavablandırıb. O, 2002-ci ilin avqustunda Nuridə Seyidovanın rəhbərliyi etdiyi şirkətdə çalışmağa başladığını bildirib. Bununla yanaşı o, təmsil etdiyi şirkət tərəfindən 4 nəfərin Türkiyədə, 6 nəfərin isə Bakıda əməliyyat olunduğunu deyib. Bakıda əməliyyat olunanlardan ikisinə qaraciyər köçürülüb, 1 nəfər beyin əməliyyatı olub, 3 nəfərə isə böyrə köçürülüb. Qeyd edək ki, talasemiya xəstələrinin valideynlərinə qarşı dələduzluq edilməsi ilə bağlı 2023-cü ilin fevralında cinayət işi başlanılıb. Müəyyən edilib ki, Nuridə Seyidova, Aysil Məmmədova və Aynur Bayramova ilə əlbir olaraq 36 nəfər talasemiya xəstəsinin valideynlərinin etibarından sui-istifadə edərək həmin şəxslərin övladlarını Türkiyədə müalicə etdirmək adı ilə 980 min manatlıq dələduzluq edib. Əvvəlcə Nuridə Seyidova həbs olunub, daha sonra məhkəmə prosesində Aynur Bayramova və Aysil Məmmədova barəsində həbs qəti imkan tədbiri seçilib. Təqsirləndirilən şəxslərə qarşı cinayət məcəlləsinin dələduzluq, külli miqdarda ziyan vurmaqla maddəsi ilə ittiham irəli sürülüb. Növbəti məhkəmə prosesi iyunun 12-sində davam etdiriləcək. Bakı-Sumqayıt yolunda yanğın təhlükəli istehsalat sahəsinin fəaliyyəti dayandırılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Abşeron rayonu Bakı-Sumqayıt şosesi 13-cü kilometr ünvanında yerləşən istehsalat sahəsində yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu, həmin nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Məlum olub ki, Obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alsaq, obyektin fəaliyyətinin dayandırılması barədə qərar qəbul edilib.
Taksi sürücüləri ilə dövlət qurumu arasındakı gərginlik getdikcə artır. Sürücülər taksi dayanacaqlarının yoxluğundan şikayət edir. Əvvəllər mövcud olan dayanacağın indi qeybə çəkilməsi sürücülər üçün əsl problemə çevrilib. Onların bu şikayətinə isə qurumdan heç bir cavab verilmir. Bizim taksi dayanacağımız var idi. Son bir ildə buranın taksi dayanacağını gəldi, ayına ləvq elədi, avtobus dayanacağı elədi da, buranın avtobuslar fırlanır. Böyük meydancada avtobuslar fırlanır, amma taksini fikirləşmədi. Yaşlı adamlar çıxır, proqramla işləməyənlər çıxır da, biz məcburuq orada avtovazqalının gününə düşür. Taksi deyib, gətirib bura. Bizim tələbimiz aynadan oldu ki, bizi taksi dayanacağı qoysun ticarət mərkəzinin qarşısına. Müştəri çıxır, taksi tapamır, məcburdur bir 250-300 metrə arabi ilə ya yüklə, sumqa ilə harasa geçsin. Molun qabağında da yoxdur taksi dayanacağı. Yəni, sürücülər də, bütün taksi sürücülər də istəyir ki, orada bir taksi dayanacağı qoysunlar, biz də rahatçılıqla dayanaq. 17 ildir burada işləyirəm. Həmişə də burada taksi dayanacağı olub. Bu qədər ticarət mərkəzi, bu metroların ətrafında bir dənə taksi dayanacağı qoymayıblar. Mən məcburam ki, qaydaları pozum yolun o kənarında durun. Hazır burada dayanacaq olsa, taksi dayanacaq olsa, məni niyə yol polisi gəlib qovmalıdır? Mən də hazır dayanaram taksi dayanacağında, çörəyimi qazanaram. Hər kəsə çıxır evinin ailəsinin çörəyi üçün çörəyini qazanmaq. Məndən tələb elədiyin sənətlərin hamısı qaydasına qoymuşam. Yol vərəqəsini... Hamısı lazım, necə lazımdır, onlar qaydasına qoymuşam. Puluna qədər ödəmişik, bəs indi bizim dayanacağımız hanı? Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, gələcəkdə Fətəli xan Xoyski küçəsində taksi dayanacağının salınmasından bağlı dəqiqləşdirmə aparılır. Son illər lotereya oyunlarına maraq artıb, hətta bəzi şəxslər demək olar ki, hər gün öz bəxtini sınayır. Elə lotereya oyunları və idman mərc xidmətləri şirkətinin maliyyə hesabatındakı rəqəmlər də dediyimizin bariz sübutudur. Belə ki, hesabata əsasən ölkə əhalisi 2021-23-cü illərdə bu istiqamətdə 563 milyon manat xərcləyib. Əməkdaşlarımız bu oyunlara artan marağın səbəbini araşdırıb. Lotereya bileti alansınız? Bəli, alıram lotereya bileti. Bəli, lotereya bileti alıram. Nə vaxtsa almışam, sonra tərk etmişəm də, tövbə eləmişəm. Mən bu qədər həvəskarı deyirəm, hərdən bir alıram belə. Bəlkə də budunmaq üçün yox. Satıcı xatirini alıram ki, oturub burada, satıcı nesan oturub və çörək pulu aparsan, ona görə. Mövzunu gündəmə gətirməyimiz əvəz deyil. Əhalinin maraq göstərdiyi lotereya oyunları və idman məcq xidmətləri şirkətinin maliyyə hesabatı açıqlanıb. Məlum olub ki, ölkə əhalisi 2021-2023-cü illərdə ildə bu istiqamətdə 563 milyon manat xərcləyib. Maraqlıdır, insanların belə oyunlara marağının artması nə ilə bağlıdır? İqtisadçı Xalid Kərimlinin sözlərinə görə buna səbəb bu sahədə fəaliyyət göstərən şirkətin peşəkar idarəçiliyidir. Yeni menecmentin apardığı siyasət əhalinin bu sahəyə marağını artırıb. Təbliğat işləri vətəndaşlara məhsulların çatması istiqamətində, rahat əldə edilməsi istiqamətində tədbirlər, işlərin təbliğatı ona gətirib çıxarıb ki, yəni o əhali arasında maraq yaradılır. Bunu hər hansı bir iqtisadi və yaxud da istehlakçı davranışında kəskin fərqlərlə izah etmək mümkün deyil. Sosioloq Üzeyir Şəfiyev isə deyir ki, Azərbaycanda lotereya oyunlarına maraq həmişə olub. Çünki burada ilk növbədə həm burada asudə vaxtı normal keçirir, əylənə bilirlər, adrenalin effekti yaradır bu oyunlar. Həm də ki, hər bir insanda varlanmaq hissi var, zənginləşmək hissi var. Bu hissdən də doğur bu oyunlara maraq. Düzdür, burada məsələn bəzən bunu kasıbların marağı kimi dəyərləndirirlər, ancaq bu oyunlarda həm də varlılar iştirak edir. Yəni bu hərə bir motivasiya ilə bu oyuna gəlir və hərənin öz tələbatları var, ehtiyacları var. O ehtiyacları ödəyir, yəni mənəvi, psixoloji ehtiyacları və həm də maddi ehtiyacları. Əgər bu oyunlar düzgün idarə olunursa və nəticə gözə görsənirsə, şübhəsiz ki, bu oyuna marağı artır, yəni validlik əmsalı artır, insanların marağı artır və anidən insanlar varlana bilir və adrenalin əldə edirlər. Ekspertlər bildirir ki, bu sahədə idarəçiliklə bağlı həyata keçirilən yeniliklər insanlardan maraq oyadaraq bəxtlərini sınamağa sövq edir.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqdan Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək özünüzə yaxşı baxın.